Salam, hər vaxtınız xeyir. Kamran Mahmudovun təqdimatında Aktual Verilişinin növbəti buraxılışı efirdədir. Aktual Verilişinin bugünkü qonağı hüquq müdafiəçisi Samir Kazımlıdır. Samir bəy, xoş gəlmişsiniz studiyamıza. Salamlayırıq sizi. Samir bəylə biz insan haqları ilə bağlı ölkədəki vəziyyət, eyni zamanda Əf Komissiyasının yeni tərkibi barəsində və Əf gözləntiləri barəsində danışacağıq. Samir bəy, elə başlayaq Əf Komissiyasının yeni tərkibi barədə sizin fikirlərinizi alaq. Prezident İlham Əliyev Əf Komissiyasının yeni tərkibini təsdiqləyib və orada biz yeni adlara da rast gəlirik. Gözləntiləriniz nədir Əf Komissiyasına bağlı? Əf Komissiyasında yeni şəxslər, elə bir şəxslər, yəni orada formalaşıb deyəndə rəhmətə gedən üzvlərin və oranı tərk etmiş səfərə məsə Ambusman Elmir Süleymanov tərk etdiyi üçün ora yeni adamlar təyin olunubdur. Və mən gözləntilərim bir o qədər də olmasa, yəni ümidlərim olmasa da hələlik bu Əf Komissiyasının yəni bir sınaq müddəti qoymaq istəyirik. Yəni növbəti əfdə görək bu yeni az tərkibdən də olsa formalaşmış Əf Komissiyası nə edəcək. Amma orada, məsəl üçün, mən sosial şəbəkələrdən də müzakirədən baxdım. Xüsusi olaraq bu Rəşad Məcidin orada təmsil olunması, yəni bir anlaşılmazlıq yaratdı. Çünki Rəşad Məcid ümumiyyətlə insan haqları, siyasi məhbus və yaxud da məhbus məsələlərlə bağlı. O, qəzet redaktoru olubdur və həm də, yəni, Yazardı, heç yəni, ifadə azadlığı ilə bağlı müdafiələrdə o iştirak etməyibdir. Əksinə, bəzi bu hökumətin insan haqlarına qarşı kampaniyalarında iştirak edibdir. Ona görə də, tək mən Rəşad Məcidi orada müzakirə əsas o olduğuna görə, yəni tanınmış şəxs olduğuna görə, yəni, bu onu göstərir ki, xüsusi bir nəsə dəyişəcək bir şey olmayacaq. Amma yenə deyirəm ki, biz bir sınaq müddəti qoyuruq, yəni qarşıdan Novruz bayramında əf ola bilər. Yəni biz görək ki, nə olacaqdır. Ən çox müzakirə olunan elə adlar üzərində Rəşad Məcidin adıdır, bir də Əl-Məmməd Nuriyevin adlarıdır. Amma bundan əvvəl də Samir bəy, Əf Komissiyasının üzvləri arasında həmişə yazarlar və yaxud da ictimaiyyət nümayəndələrinin yeri ayrılırdı. Səhv etmirəmsə, Vaqif Səmədoğlu üzv olub bir vaxtlar, sonra Zəlimxan Yaqub üzv olub bir vaxtlar və onların yerinə indi Rəşad Məcidin adı alınır. Vaqif Səmədoğlu ilə Zəlimxan Yaqub ədəbiyyatla yanaşı həm də deputat olmuşlar. Onlar ən azı bir siyasi fəaliyyətdə var idilər. Düzdür, onların da olduğu dövrdə, ümumiyyətlə, bu Əf Komissiyası biraz mənə elə gəlir ki, formal bir şeydir. Əl-Məmməd Nuriyev isə Rəşad Məclisinə müqayisədə bu insan haqları məsələsində bir çalışmış insandır, vaxtında o da deputat olubdur və hazırda da çalışır. Orta bir mövqeydə dayanan adamdır. Yəni, Rəşad Məcidlə müqayisədə haradasa Əl-Məmməd Nuriyevin orada olmasın, yəni, anlaşılan bir ola bilər ki, yəni, bu insan haqlarına məşğul olur bu adam. Yenə deyirəm, hələlik o yeni arzu edərdim ki, onlar uğurlu işləsinlər, formal yox, həqiqi işləsinlər və bu problem aradan qalsın və əgər Əf Komissiyası siyasi məhbus probleminin aradan qaldırmasına qadir olsa, biz onları alqışlamağa hazırıq. Yeri gəlmişəm, Əf Komissiyasının yeni üzvlərindən olan Rəşad Məcidin ilk açıqlaması da diqqət çəkdi. O dedi ki, Azərbaycanda siyasi məhbus yoxdur, Azərbaycanda problemli məhbuslar var və bu da bir sosial şəbəkələrdə bir xeyli müzakirəyə səbəb oldu. Çox şübhən ki, onu kimsə Rəşad müəllimə yazıb verib, deyək ki, Rəşad müəllimdə problemli məhbus nə olduğunu bilmir, nə də siyasi məhbus nə olduğunu. Ona görə mən onu dedim ki, Rəşad müəllim orada olması təəccüb doğru ki, bu adam indiyə kimi, yəni, biraz mövzudan kənara çıxdıqda özün yazısılar birinin katibidir, ədəbiyyat adamını təqdim edir, amma deyilənə görə heç ortada bir əsəri də yoxdur normal. Yəni, 11 sentyabr adlı bir hekayəsi vardı, sonra deyəsən, dedilər ki, o aradansa götürülübdür, plagiyyətdir. Yəni, bu adam illərlə məşğul olduğu bir məsələdə hələ şübhələr doğurur. İndi tamamilə bir uzaq sahəyə gəlib-girib, yəni deyir, siyasi məhbus yoxdur, problemli məhbus var. Bu adam soruşsan ki, siyasi məhbus, ümumiyyət Azərbaycanda yoxdur, siyasi məhbus kimdir, nəyə deyilir, onu bilməyəcəkdir. Problemli məhbuslar kimdir, onu da bilməyəcək. Ona görə çox şübhən ki, onu elə ilk yönəldiblər və deyiblər ki, sən belə danış və çox təəssüf edirəm ki, mən açıq o açıqlamadan xəbərim yox idi, amma indi məndə belə təəssürat yaranır ki, artıq bu
ümitləri sıfıra endirir bu komissiya. Yəni belə bir açıqlama veriblərsə əgər. Bəli, ilk açıqlaması idi və yeri gəlmişdir. Rəşad Məclislə bağlı hər hansı bir iradı varsa Rəşad müəllimin buyurub verilişimizdə iştirak edə bilər və o da öz fikirlərini səsləndirə bilər və aydınlıq gətirə bilər bütün bu məsələlərə. Gözlənti barəsində danışdıq, Novruz gözləntisi barəsində danışdıq. Bu artıq bizdə bir ənənə halını alıb. Hər bayram gəldikdə Azərbaycan xalqı müraciətlərin, daha doğrusu əf siyasını gözləyir. Çox təəssüf ki, dekabrın yeni il dünya Azərbaycanlılarının həmrəylik günü ilə bağlı əf siyasında biz heç bir vicdan və yaxud siyasi məhbusun adına rast gəlmədik və indi artıq Novruza sayılı günlərimiz qalıb, bir aydan az bir vaxtımız qalıb. Ancaq artıq ötən gün ki, mən mətbuata baxdıqda görürəm ki, bu vaxta qədər daim həmişə bu barədə çıxışlar eləyən hüquq müdafiəçiləri yenə də insanlara pozitiv mesajlar verməkdədirlər. Adətən biz bunu həmişə belə görürdük. Buna bəzi tərəflər baş altına yastıq qoymaq kimi adlandırırlar, bəzi tərəflər isə bundan yenə də ümidlənirlər. Siz hansındasınız? Mən ümumiyyətlə arzu edərdim ki, ölkəmizdə siyasi məhbus problemi həll olunsun. Çünki bu artıq ölkəmizdə çox ciddi bir problemə çevrilibdir və ölkəmizin artıq ziyanına işləyir ölkədə siyasi məhbus problemi olması. Yəni, siyasi məhbuslar artıq neçə illər ki, həbslərini çəkir, yəni 1 il, 5 il, hətta 7-8 il çəkən də artıq var. Yəni, onlar artıq bu həbsxana həyatına vərdiş ediblər və orada yaşayırlar, barışıblar bundan ki, biz siyasi başlarımıza görə həbs olunmuşuq və burada da günahsız olsa da yatırıq. Əf məsələsi, əf olunması, yəni siyasi məhbusların əf olunması indi demokratik düşərgəyə, siyasi məhbuslara yox, daha çox hökumətin özünə lazımdır. Çünki artıq ölkədə siyasi məhbusların olması hökumət üçün ciddi problemlər yaradır. Bilirsiniz ki, artıq bununla bağlı beynəlxalq təşkilatların çox sayılı müraciətləri var. Artıq məhz insan haqlarının pozulmasıyla bağlı Amerika Birləşmiş Ştatlarında 2 dənə qanun layihəsi hazırlanıbdır. Bunlar çox sərt qanun layihələrdir və bu problemlər həll olunmasa bu qanun layihələri keçə bilər və bu da ilk növbədə Azərbaycan hakimiyyətinə, hakimiyyətdəkilərinə ziyan olacaqdır. Çünki siyasi məhbuslar artıq, yəni onlar bu yola çıxarkən bilirlər ki, burada çətinliklər var, onlar barışıblar ki, razılaşıblar ki, biz həbsdə ola bilərik, həbsdə yata bilərik və bunu edirlər. Amma Azərbaycan hakimiyyəti nə dərəcədə bu sanksiyalara hazırdır? Azərbaycan hakimiyyəti nə dərəcədə dünyadan təcrid olmağa hazırdır? Azərbaycan hakimiyyəti nə qədər o xaricdəki offshore zonalardakı pullarının əlindən çıxmasına hazırdır? Yəni, bunu düşünmək lazımdır. Ona görə də yaxşı olardı ki, öz talihlərin bu məsələdə fikirləşsinlər və əf məsələsi, siyasi məhbus məsələsi həll olunmaqsa birinci növbədə hakimiyyətdəkilərin özünə xeyirdir. Çünki onlar azad və ədalətli dünya tərəfindən artıq təhdidlər altındadır və onlar bu təzyiqlərdən yan keçmək üçün günahsız həbs etdiyi insanları azadlığa buraxmaqdır. Buna görə də məncə düşünürəm ki, əflə və yaxud da başqa yollarla, məhkəmədən yolundan bu günahsız insanları həbsdən azad etmək lazımdır. Niyə inad edirlər hakimiyyət onları azad etməkdə? Biz bu inadı bir dəfə gördük. Mən yenə də bundan əvvəlki əf siyasi barəsində siyasını diqqətə çatdırmaq istəyirəm. Orada bir nəfər də olsun vicdan məhbusu və yaxud siyasi məhbus yox idi. Niyə inad edirlər onları azad etməkdir? Yəni, onlar bu qədərmi təhlükəlidirlər mi? Yəni, Azərbaycan hakimiyyəti onları belə təhlükəli görürmü, yoxsa başqa məsələlər var? Nə düşünürsünüz? Bu suala ən yaxşı cavab elə o inad edən hakimiyyətin özü verə bilər. Amma mən müxtəlif düşüncələrimi bölüşə bilərəm ki, bu insanlar, bilirsiniz ki, Azərbaycanda həbsdə olan insanlar, siyasi məhbuslar Azərbaycanın inkişaf etməsini, demokratləşməsi uğrunda apardıqları bir mübarizəyə görə həbsdədirlər və hakimiyyətdəkilər də bu demokratikləşmə prosesinin əleyhinədir. Və düşünürlər ki, bu insanlar çıxsa, yenə də insanlara demokratiya ilə bağlı, insan hüquqlarının qorunması ilə bağlı nəsə edə bilərlər. Ona görə çəkinirlər. Bir də bilmirəm. Amma indi Azərbaycan hakimiyyətinin özünə bunlar lazım deyilmi?
Azərbaycan hökumətinin özü demokratiya? Bəli. Məncə, bu vəziyyətdən çıxmaq üçün, böhran vəziyyətindən çıxmaq üçün bunlar lazım deyilmi? Həm o sanksiyaların qarşısını almaq üçün. Məncə normalda olsa lazımdır. Amma Azərbaycan hakimiyyəti demokratik quruluşda olsa, yəni demokratik cəmiyyətə açılım etsələr çox gözəl bilər ki, onlar hakimiyyətdə olmayacaq. Məsələn, azad seçki keçirilsə, inanmıram ki, indiki hakimiyyətə səs verərlər. Ona görə də bu biraz mürəkkəb məsələdir. Yəni hakimiyyət artıq yenə deyirəm, özünü düşünməlidir. Artıq bütün təzyiqlər hakimiyyətin özü üzərinə gəlir. Bu siyasi məhbusların olması artıq hakimiyyətin özünə bir təhlükədir. Yəni nə barədə təhlükədir? Bu çünki artıq bütün dünya, demokratik dünya artıq bu siyasi məhbusların olmasını və onların azadlığa çıxmasını tələb edir. Bu da danılmaz fakt ki, Azərbaycan siyasi məhbusların sayına görə artıq Avropa Şurasında, o ölkələrində və digər ölkələrdə lider edir. Səhv etmirəmsə, son siyahıya görə 93 nəfər nədir? 93 nəfər siyasi məhbus var vahid siyahıda. Düzdür, onların biri siyahı yeniləndən sonra şərti olaraq azadlığa buraxılıbdır. Bilmək olmaz, bəlkə də yenidə həbs edə bilərlər onu. Hələ şərti azadlığa buraxılıbdır. Və bir neçə... Söhbət Rüfət Səfərovdan gelir, elə mi? Yox, Naxçıvanlı Rüfət Səfərov hələ siyahıda adı yox. Yox idi, hə. Naxçıvanlı müxalifətçi fəal var idi, Nazim adı səfər mənəmsə. Bir neçə nəfərdə ehtimal olunan siyasi məhbus var. Yəni, onların hazırda işləri baxılır, araşdırılır. Yəni, bunların işində siyasi motivlərinin olması istisna edilmir. Sadəcə müəyyən araşdırmalar var. Bu da bir neçə nəfərdir. İndi, yəqin ki, yəni deməyəm odur ki, təxminən 93 nəfərdir və bir neçə nəfərdə siyasi məhbus, ehtimal olunan siyasi məhbus situasiyonda insanlar var. Başqa bu sayda mən bilmirəm hansı ölkədə. Rusiyanı deyilər, Rusiyada bizdən azdır, Gürcistanda bizdən azdır. Başqa yoxdur belə məncə ikinci bir ölkə ki, bu qədər siyasi məhbus olsun. Bundan əvvəlki sualı mən nağdan vermədim. Çünki bu vaxta qədər, yəqin özünüz də müşahidə edirsiniz, siyasi məhbus terminini belə adına, dilinə gətirməyə çəkinən bir çox partiyalar, bir çox özünə müxalifət adlandıran partiyalar artıq onlar da hakimiyyətin qarşısında siyasi məhbusları azad edin tələbini qoyurlar. Sizcə bu səmimidir, yoxsa onlar da dərk edirlər ki, bu vəziyyətdən çıxmaq üçün mütləq bu addımı atmaq lazımdır və yaxud da ki, bu bir belə deyə, imitasiyadır. Mən belə başa düşdüm ki, yəni hakimiyyətlə müəyyən hakimiyyətin yəni yaxınlığında olan partiyalar deyəsiz də, yəni onlar hakimiyyət dövrəyə buraxdığı müxalifət adlandırır. Özlərinə müxalifət adlandıran partiyalar. Və yəqin ki, onlar hakimiyyətdən biraz tez ayrılıblar ki, bu siyasi məhbus məsələsi artıq onlara qarşıdır. Çünki onlar anlayır ki, siyasi məhbus məsələsi həll olunmasa bu hakimiyyətə təzyiqlər olacaq, hakimiyyətin sanksiyaları nəticəsində bütün iqtisadi əlaqələr kəsiləcək və bu hakimiyyət zəifləyəndə həmən partiyalarda zəifləyəcək və mövcudluqlarını itirə bilərlər. Məncə onlar siyasi məhbusları düşünüb yox, özlərin düşünüb, yəni özlərin təhlükədə olduğunu düşünüb bunu edirlər ki, bəlkə də bu siyasi məhbusları buraxaq, amma biz mövcudluğumuzu saxlayaq, hakimiyyətə baskılar azalsın. O baxımdan düşünürəm. Yəni onlar səmimi olsaydılar, devalvasiyadan öncə siyasi məhbusların azadlığa buraxılmasını istəyirdi. Amma indi ölkədə vəziyyət çətinləşir. Bəlkə də içərisində səmimi olan var. Əgər səmimi olan varsa da yaxşı haldır. Yəni bu siyasi məhbus, yəni ümumiyyətlə bütün cəmiyyət, müxalifət, demokratik düşərgə, vətəndaşlar, hakimiyyət anlamalı ki, ölkədə siyasi məhbusun olması Azərbaycanın ziyanıdır. Bu birbaşa Azərbaycanın ziyanıdır. Yəni bütün cəmiyyət bu problemin aradan qalınmasını çalışmalıdır. Siyasi məhbuslar olmasaydı, yəni o insanlar azadlı olsaydı, o insanlar nə istəyirdi? O insanlar islahatlar istəyirdi, o insanlar insan haqlarına hörmət istəyirdi, o insanlar azad məhkəmə istəyirdi. Yəni bunlar olsaydı, Azərbaycanda indi bugün yaranmış bu böhran olmazdı. Amnesty International 2015-2016-cı illərə dair ənənəvi hesabatını yayıb, bu günləri mən tanış olduğum həmin hesabatla, mən tanış olduğum hissədə Azərbaycanla bağlı yenə də tənqidi fikirlər səsləndirilib, bir dənə də olsun yaxşılığa doğru heç bir addım atılmadığı mən oxuduğum hissədə, belə deyək, bəlkə də mən qısaldılmış hissəsində rast gəlmişəm, qeyd olunmuyum.
Bu hesabata münasibətinizi bilmək istəyərdim və eyni zamanda niyə yaxşılığa doğru addımlar qeyd olunmur? Bu niyə daha çox qıcıqlandırmağa çalışırlar, belə deyək. Amnesty International təşkilatının hesabatları adətən hakimiyyəti həmişə qıcıqlandırır. Yo, Amnesty International təşkilatı dünyada nüfuzlu təşkilatdır. Bütün güc dövlətləri onun hesabatlarının möhtəbər hesabat hesab edir. Mən düşünmürəm ki, Amnesty International təşkilatı qərəzli və qıcıqlandırıcı olur. Onlar real nə varsa onu deyirlər. Çünki dəfələrlə olub ki, Amnesty International təşkilatı və digərləri siyasi məhbuslar azadlığa çıxanda və yaxud hansı aktivistin üzərindən məhkəmə işləri götürəndə onlar alqışlayıbdır. Alqışlama bəyanatı ki, biz bu işi alqışlayırıq. Məsələn, son götürək ki, Leyla xanımın və həyat yoldaşının Arif bəyin məhkəmədən şərti azadlığa buraxılanda yəni, müəyyən təşkilatlar bunu alqışladılar. Eyni zamanda ifadə etdilər ki, bu qondarmaydı, bu məhkəmə işləri üzərindən götürmək, amma ağır bir şəraitdən ev şəraitdən buraxılmasını alqışladılar. Yəni, bu beynəlxalq təşkilatlar hər zaman müsbət bir şeyləri qeyd edirlər. İndi Amnesty International təşkilatı tərifləmək üçün müsbət bir şey tapıb deyə bilmədiyi bu onun günahı deyil. Bu amma mən yenə deyirəm, elə məhz bunu gözləyirdim ki, həmin hissədə, yenə deyirəm, mən tərcümə olunmuş versiyasını görmüşəm, saytlarda görmüşəm, həmin hissədə çox gözləyirdim ki, Leyla Yunus və Arif Yunusun şərti azadlığa buraxılmasına bağlı heç olmasa bir cümlə belə qeyd olunacaq, amma çox təəssüf ki, bütün mənfiləri, yəni gözümüzün qarşısında olmuş mənfiləri deyirlər. Bunu qoyaq bir kənara, bunlar realdır, bunlar doğrudur. Misal üçün, Günel Mövludun ailəsində olan baskılar, Emin Melinin ailəsində olan baskılar, yəni yaxınlarını, burada olan yaxınlarını, Qənimət Zahidin, hamısı üçü də jurnalistdir bunların, yaxınlarını olan baskılar barəsində və digər məhkəmə prosesləri, Rasim Əliyevin işi barəsində məlumatlar hamısı vardır. Amma mən çox gözləyirdim ki, bir cümlə də olsa, çünki bilirdim ki, bu cümlə olmasa, çox güman ki, bu daha çox qıcıq yaracaq və onlara bir növ, belə deyək, əllərinə fürsət verəcək ki, onu daha da pisləsinlər və bu sözü dilə gətirsinlər. Amma bu yox idi. Leyla xanımla bağlı, yəni orada məsələ edədi ki, o hələ də məhkumdur, məhkum sayılır, yəni şərti götürülübdür. Və bu yaxınlarda bildiyiniz ki, o ölkədən çıxmaq üçün müalicəsindən bağlı imkan verilmədi. Yəni, belə halda tərif olsa, adama deyərlər ki, qardaş, bu məhkumluğu üzərində qalır. Bu adam müalicə almaq üçün gedə bilmir. Sadəcə bu adamlar həbsxanada ölümlə üz-üzə qaldığı üçün onları azadlığa buraxdılar. Yəni, məcbur qalıb buraxdılar. Çünki bu adamlar artıq orada həyatdan real təhlükə vardı. Amma bu adamların üzərindən bu ittihamlar götürülsəydi, bu adamlar ölkədən müalicə almaq üçün xaricə buraxdılar, haradasa tərifləmək olardı. Məsələn, Amnesty International tərifləyə bilər, sabah Leyla xanım deyə bilər ki, bəs məni buraxmırlar axı ölkədən. Bunun hansı, harası humanizmidir? Yəni, proses axıra kimi baş verməyib. Ona görə də mən amnistini başa düşürəm təşkilatı. Çünki o tərifləsə biraz anlaşılmazı çıxır. Axı, insanı müalicə almaq üçün. Bu, humanitar bir məsələdir. İnsan müalicə almaq üçün ölkədən çıxmaq üçün qoymursan çıxmağa. Gündəmdə olan məsələlərdən biri də Rasim Əliyevin, mərhum jurnalist Rasim Əliyevin məhkəmə prosesləridir. İnsan haqları ilə bağlı məsələdir. Bu, həm də söz azadlığı ilə bağlı, ifadə azadlığı ilə bağlı məsələdir. Səhv etmirəmsə, ötən gün prokuror Rasim Əliyevin qətlində şübhəli bilinənlərə iş istədi. 63 il üst-üstə onlara iş istədi. Ən çox 14 il, ən azı 11 il 6 ay olmaqla bütün hamısına. Necə dəyərləndirirsiniz? Bu işlərin gedişatını yəqin ki, hüquq müdafiəçisi olaraq izləyirsiniz. Məhkəmə prosesi artıq martın 1-də belə gözlənilir ki, artıq hökum oxunmalıdır, yekunlaşmalıdır. Bu proses barəsində nə deyə bilərsiniz? Proses barəsində Rasim Əliyev bilirsiniz ki, çox aktiv bir jurnalist idi. Yəni, bütün siyasi məhkəmələrdə çəkilişlər aparırdı. Eyni zamanda o Ratinin əvvəl əməkdaşlığı, sonra da Ratin sədri olmuşdu. Bir müddət. Hə, bir müddət. Yəni, bu adam mitiklərdə, aksiyalarda çəkiliş zamanı polislərlə konfliktlər olmuşdu. Yəni, polislər ona qarşı zor tətbiq etmişdi. Hətta məhkəmə işləri filan polisləri vermişdi. Yəni, sıradan bir adam deyildi. Bu insanın işi diqqətli olmalıdır. İndi orada cəza istənilibdir. Amma Rasim Əliyev döyülüb və sonra hadisə yerində ölməyibdir. Rasim Əliyev döyüləndən sonra xəstəxanada ölübdir. Bu insan özü xəstəxanaya gedib, xəstəxanada gəzibdir, müsahibə veribdir, amma birdən müəmmalı şəkildə vəfat edibdir.
Amma orada heç bir həkim məsuliyyətinə cəlb olunmadı. Heç mən bildiyim qədər həkimlərin məhkəmədə ifadə verilməsinə belə şərait yaradılmadı. Yəni dəvət olunmadı. Ekspert həkim qrupunun rəyi oldu. Səhv etmirəm. Rəy oldu, amma müalicə həkimi falan. Bəli, onlar sadəcə istintaqda yəni, ifadə verdi. Mən hesab edirəm ki, məhkəmə tam araşdırma aparmayıbdı. Yəni hər tərəfli araşdırma olmayıbdı. Rasmus. Yəni sizin düşüncələrinizdən belə çıxır ki, həmin o döyən insanlarla yanaşı həm də həkimlər məsuliyyəti cəlb olunmalıdır. Həkimlər məsuliyyəti cəlb olunmalıdır. Bu proses niyə baş veribdir? O insanlar niyə gəlib döyübdür? O insanları kim deyibdir? Bilirsiniz ki, o futbolçunun işi ayrılıbdır, başqa işə verilibdir. Bu araşdırmalıdır ki, futbolçu ümumiyyətlə gəlib orada ifadə verməlidir ki, mən demişəm, mən deməmişəm. Yəni, ümumiyyətlə araşdırmaq lazım idi ki, bu həkim məsuliyyətsizliyidirmi, yoxsa qəsdən öldürməkdir? Qəsdən öldürməkdir. Bəli, versiyalar var. Sonra bu, yəni, Cavidin futbolçunun işi kənarlaşdırılıbdır. Burada sadəcə o, yəni bu hadisədə 1, 2, 3, 4, 5 yəni hissələr var. Sadəcə onun bir hissə bir ya ikinci hissəsinə bağlı məhkəmə araşdırma aparıb. Digər hissələr qalıbdır. Yəni burada Cavidin məsələsi qalıb kənarda, həkimlərin məsələsi qalıb kənarda, xəstəxanada kimsə onu qəsd ilə bəlkə də bir kənar şəxs gəlib müdaxilə edib. Maraqlısı budur ki, yəni zərər çəkmiş, yəni Rasim Əliyevin qohumları ilə yanaşı, eyni zamanda orada ittiham olunan insanların yaxınları da həkimlərin məsuliyyəti cəlb olmasını istəyirlər. Amma məhkəmə israrla bunu inad edir, onları dəvət etmir və məsuliyyəti cəlb etmir. Artıq bu özü göstərir ki, məhkəmə ədalətli və hər tərəfli araşdırma aparmıyıbdır. İşçi qrupla bağlı mən sizdən soruşmaq istəyərdim. Bilirsiniz ki, Azərbaycanda bir işçi qrup, beynəlxalq işçi qrup fəaliyyət göstərir. Yaqlantla. Bəli, bəli. Artıq yaqlant oranı tərk edib, amma işçi qrup hələ də buradadır. Və Əli Məhəmməd Nuriyev də səhv etmirəmsə, həmin o işçi qrupunun üzvlərindən biridir ki, bugün Əf komissiyasında da təmsil olunur. Onların fəaliyyətinə necə baxırsınız? Onların fəaliyyətinə biz çox demişik bu haqda. İşçi qrupu, siz beynəlxalq işçi qrupu dediniz. Məncə artıq o beynəlxalq sözünü oradan çıxartmaq lazımdır. Çünki Avropa Şurası... Hələ yaranmışdı. Avropa Şurası, bircə işçi qrupu belə adlardı. Avropa Şurası artıq öz nümayəndəsini oradan geri çəkdi və mən vaxtıyla oradakı insanların yəni, bir neçəsinin çıxmağından öz fikirlərimi demişəm ki, onlar həmişə siyasi məhbuslara qarşı olan insan olub. Bir istisna var, bir neçə nəfəri çıxmaq şərtindən. Amma dəfələrlə onların özləri də bir müddət mətbuatda açıqlamalar verir ki, biz işçi qrupu olaraq toplaşa bilmirik bütün hallarda. Yəni, artıq məncə bu işçi qrupu yaxşı olardı ki, elə bu neftin ucuzlaşması vaxtı özüm... Yəni, bıraqsın, istifa versin. İstifa o dövlət orqanlarının qapadıqları kimi işçi qrupunda qapasaydılar daha yaxşı olardı. Çünki özləri özlərini aladı. Çünki işçi qrupu yaranandan bu yana əflər olsa da, yəni işçi qrupu yaranan bu yana siyasi məhbus problemi azalmaq əvəzinə daha da artıbdır. Hətta axırda Yaqnat məcbur oldu və özü nümayəndəsini çəkdi. Yəni, bu demək ki, heç bir xeyri yoxdur. Yəni, insanlar özün... Və Yergəmçin komissiyasını göndərməyə hazırlaşır Azərbaycana. Bəli, o İlqar Məmmədovdan bağlı. Yəni, bu insanlar, mən də çox istəyərdim ki, və təkliflərimi də vermişdim ki, işçi qrupu işləsin. Amma alınmadı. Yəni, bu insanlar özlərin və onlara inanan az da olsa, bilməm, çoxdur, azdır, o insanları alınır. Yəni, ortada bir iş yoxdur. Yəni, yenə deyirəm, mən... hesab eləm ki, o insanlar enerjilərin yaxşı işlərə sərf eləsinlər. Amma o insanlar, belə deyək, haqqı da demək lazımdır. Çünki o insanların özləri burada yoxdur, amma dəfələrlə olublar, verilişlərdə iştirak edirlər və mətbuatda açıqlama veriblər. O insanlar deyirlər ki, biz işimizi görürük. Biz vicdanla çalışırıq, öz işimizi görək. Sadəcə bizi eşitmirlər. Mən xatırlayıram, yeni il bayramı, Dünya Azərbaycanlıların həmrəylik günü ilə bağlı əf gözləntisi olduqda Əvəz Həsənov, həmin işçi qrupunun üzvüdür, bizim studiyamızdaydı, burada sizin yerinizdə əyləşmişdi və o çox ümidlə danışırdı ki, heç vaxt görmədiyimiz bir əf siyahısı açıqlanacaq, amma nəticə olmadı. Amma onlar həmin siyahını göndərdiklərini bildirmişlər və dünənki mətbuat açıqlamalarına baxdıqda Navella Cəfəroğlu yenə də deyib ki, çox böyük əf siyahısı və hamının adı salınıb o əf siyahısını biz göndərmişik və ümid edirlər ki, o açıqlanacaq, indi qalır ona imza atmaq. Yəni, onlar deyirlər ki, biz öz işimizi görürük, sadəcə bizi eşitmirlər. Yox, iş olanda, iş görüləndə nəticə də olmalıdır. Mən bayaq dedim ki, o işçi qrupu yaranan, sonra siyasi məhbus problemi
nəinki azalıb, daha da çox artıbdır. Yəni bu insanlar, yenə deyirəm, mən də arzu edirdim ki, o işçi qrupu yaxşı fəaliyyət göstərsin, problem həll olsun. Amma olmadı. Bu insanlar artıq bir dəfən, iki dəfən, üç dəfən bu insanların özlərini də alladılarsa, yəni o insanlar niyə növbəti dördüncü dəfədə allanmaq istəyirlər? Yəni eşitmirlərsə, burada bildiyim qədər hökumət nümayəndələri təmsil olunur. Səməd Seyidov, Fuad Ələsgərli. Yəni, bəl, bunlar sıradan insanlar deyirlər hökumət. Yəni, amma həmin insanlar həm də səhv etmirəmsə Əf komissiyasının üzvləridirlər və Əl-Məmməd Nuriyev də həmin o işçi qrupdan artıq həm də Əf komissiyasının üzvüdür. Mən sizə bir şey deyim, mən işçi qrupu yaranı demişim. PNDSR xidmətinin yanında bir ictimai nəzarət qrupu var. Oradakı insanların çoxu bu işçi qrupunda təmsil olunur. İşçi qrupundakı insanların bəzən Əf komissiyasında təmsil olunur. Yəni bu bir çevrədə nəsə elə fırlanır bu. Amma ortada, amma ortada da nəticə yoxdur. Yəni nəticə yoxdur və bu nəticənin olmaması da Azərbaycanı çox böyük zərbələrə qoyur. Yəni siyasi məhbus məsələsi həll olunmur və bu artıq Azərbaycan üçün çox ciddi problemə çevrilir. Sizin gözləntiniz nədir? Sanksiyalar məsələsinə bir qədər əvvəl toxunduq və bu məsələni diqqətə çatdırdıq. Sanksiyalar artıq, belə deyək, qapının kəndarındadır, artıq içəri keçmək. Bu ərəfədə yeri gəlmişkən, ABŞ-ın Azərbaycandakı səfirliyi də bir qədər fəallaşıb, məqalə yazır və eyni zamanda müsahibə verir və diqqət çəkir bu məsələlərlə bağlı. Artıq qapının kəndarındadır və Novruz bayramı eyni zamanda işçi qrupun bəyanatı ki, əf gözləntisi gəlir. Siz nə gözləyirsiniz? Azərbaycanda bu il sanksiyalara qədər nəsə bir insan haqlarından bağlı yaxşı gözləmə dəyərmi yoxsa? Azərbaycan hakimiyyəti artıq bu insan haqlarından bağlı elə bir adımları atır ki, onu proqnozlaşmaq çətindir. Amma SMIT-in qanun layihəsində belə bir məsələ var ki, əgər insan haqlarından bağlı məsələ düzəlsə, yəni müsbətə doğru adımlar atsa, bu qanun artıq keçməyəcək, bu qanun qüvvədən düşür. Mən arzu edərdim ki, Azərbaycan hakimiyyəti insan haqları məsələsini, xüsusən də siyasi məhbus məsələlərini həll etsin, vaxtında bu qanun sanksiyaları Azərbaycana qarşı yönəlməsin. Yəni mən bunu arzu edərdim, amma gözləntilərim artıq heç o işçi qrupunu artıq özü proqnoz edə bilmir. Çünki onlar deyir ki, əf olacaq, amma olmur. Yəni, onlar hökumətlə ünsiyyətdədir, hətta hökumətdəki insanlarla bir yerdə təmsil olurlar, amma onlar proqnoz verə bilmirlər. Çıxıb ümidlə deyirlər ki, əf olacaq, əf olacaq, inandırırlar hamını, amma olmur. Yəni, onların daha çox informasiyası var. Onlar belə proqnoz etmədiyi halda mən onlardan, o hakimiyyət nümayəndələrindən daha məsafədəyəm. Mən nəsə deməyə çətinlik çəkirəm. Təşəkkür edirəm Sami bəy. Studiyamıza gəldiyiniz üçün və suallarımızı cavablandırdığınız üçün. Studiyamızın qonağı hüquq müdafiəçisi Samir Kazımlı idi. Aktual verilişi burada işini yekunlaşdırır. Növbəti görüşlərə dək salamat qalın.